il Azərbaycan Milli Mətbuatının 145 yaşı tamam olur. Həsən bəy Zərdabinin yaratdığı və redaktoru olduğu Əkinçi qəzeti ilə əsası qoyulan Azərbaycan jurnalistikası müxtəlif dövrlərdə ağır sınaqlara məruz qaldı. Amma milli dilin, milli ənənənin yaşanması naminə hər çətinliyə dözdü. Qələmi qınına qoymadı. Bugün Azərbaycan mətbuatı özünün yeri inkişaf mərhələsini yaşayır. Ulu Öndər Heydər Əliyev müstəqil mətbuatın formalaşması və inkişafına misilsiz tövsiyələr verdi. Ümummilli lider bu sahədə xətti də Prezident İlham Əliyev tərəfindən uğurlu davam etdirilir. İndi ölkəmizdə mətbuat və söz azadlığı ən yüksək səviyyədə dövlət qayğısı var. Heç olmaz ki, doğru söz yerdə qalsın, deyən Həsən bəy Zərdabi, el obanın zülmət içində boğulduğu bir vaxtda ona el uzatmaq, onun yolunu elm, marif çırağı ilə işıqlandırmaq, doğru yol göstərmək üçün Əkinçini yaratdı və Əkinçi həqiqətən də Azərbaycan dilində əsl milli demokratik və xalq mətbuatının iç təməldaşı qoyuldu. 1875-ci il iyun 22-sindən 1877-ci ilin sentyabrına dək cəmi 56 nömrəsi çıxan Əkinçi millətin aynası oldu. Azərbaycan jurnalistikasının bayraqdarına çevrildi. Sonrakı illərdə görkəmli ziyalılar tərəfindən nəşr edilən Ziya, Kəşkül, Şərqi Rus, İrşad, Molla Nəsrəddin kimi qəzet və jurnallar Əkinçinin ənənələrini davam etdirdi. Ötən 145 ildə zəngin və şərəfli yol keçən Azərbaycan mətbuatı bugün özünün inkişaf mərhələsini yaşayır. Bu yeni inkişaf dövrünün təməlini qoyan Ulu Öndər Heydər Əliyev hər zaman mətbuatın cəmiyyətə təsiri gücünü yüksək qiymətləndirir. Mətbuat və söz azadlığı, kütləvi informasiya vasitələri, maddi texniki bazasının möhkəmləndirilməsi istiqamətində acizil tədbirlər həyata keçirdi. Müstəqil dövrlərdə Azərbaycan mətbuatı ilə bağlı ilk fərman da Heydər Əliyev tərəfindən imzalandı. 27 mart 2000-ci il imzalanan Azərbaycan Milli Mətbuatının yaradılmasının 125 illiyi haqqında fərmanlar ölkəmizdə demokratik mətbuatın yaradılması 125 illiyin təntənəli şəkildə qeyd olundu. Ümumilikdə Ulu Öndər mətbuatın problemlərinin həlli ilə bağlı ondan çox sərəncam və fərman imzaladı. 1999-cu il kütləvi informasiya vasitələri haqqında beynəlxalq tələblərə cavab verən qanunu qəbul edildi. Heydər Əliyev 1998-ci il 6 avqust tarix sərəncamı ilə Azərbaycanda senzuranı ləğv olundu. Bugün müstəqil mətbuatın formalaşması və inkişafına xidmət edən siyasət Prezident İlham Əliyev tərəfindən uğurla davam edilir. Ölkəmizdə söz və mətbuat azadlıqlı kütləvi informasiya vasitələri ən yüksək səviyyədə diqqət və qayğılar var. Azərbaycanda artıq iqtisadi inkişafının, mətbuatın inkişaf yolunun çətinliklərini aradan qaldırmasını, onun aktual problemlərinin həllini şərait yaratdı. Milli mətbuatın yubileylərinin ölkədə geniş qeyd olunması, kütləvi informasiya vasitələrinin bir dəfəlik yaradılmasını göstərməsi, mətbuat işçilərinin sosial müdafiəsinin gücləndirilməsi tədbirdə həmçinin milli mətbuatın inkişafının xidmətinə görə jurnalistlərin fəxri adlarla tərtib edilməsi haqqında sərəncamı da mətbuat və mətbuat işçilərinin qayğının
qayğının tərkib hissəsidir. Prezident İlham Əliyev Ulu Öndərin yolunu davam etdirərək hər 5 ildən bir milli mətbuatın yubileylərinin təntənəli ilə keçirilməsi ənənəsinə çevrildi. Milli mətbuat 135 illik və 140 illik yubileyləri də böyük təntənə ilə qeyd edildi. Bu il milli mətbuatın yaranmasının 145 il yubileyi qeyd olundu. Azərbaycan Respublikasının prezidenti bu münasibətlə 30 yeni 2020-ci il tarixdə sərəncam imzaladı. Hazırda Respublikamızın hər yerində, eləcə də rayonlarımızda bu yubileyin münasibəti ilə müxtəlif tədbirlər keçirilir.